2001-ci ildən fəaliyyətə başlayan Mərkəzi Klinikanın xəstəxanası sağlamlıqla bağlı istənilən problemə 7 gün 24 saat ərzində qəti həll gətirməkdədir. Orta Şərqin bir çox ölkəsindən xəstə qəbul edən xəstəxana xüsusilə ginekologiya, süni mayalanma, kardiologiya, ürək-damar cərrahiyyəsi sahələrində beynəlxalq şöhrətə malikdir və əlbəttə ki, mərkəzi klinika ümumi cərrahiyyə, qulaq-burun-boğaz, terapiya, urologiya, ortopediya, travmatologiya, neyrocərrahiyyə, ginekologiya, gastroenterologiya, göz mərkəzi, evdə xidmət, uşaq sağlamlığı və xəstəlikləri kimi şöbə və bölmələri ilə də Azərbaycanda söz sahibidir. Mərkəzi klinika sizin sağlamlığınızın qayğısına qalmaqdan böyük məmnunluqdur. Əgər sağlamlığınız sizin üçün dəyərlidirsə, onu Mərkəzi Klinikanın xəstəxanasına əmanət edin.